Azərbaycan şəxsiyyətinə salam. Bugün Real Interview'da olan qonağıma xüsusi diqqətlə baxmanızı xahiş edirəm. Kəlbəcər istiqamətində partlayış nəticəsində həmkarlarımızı itirdik. Digər həmkarlarımız da yaralandı. Çox ağır və çox bədbəxt hadisədir. Bu hadisədən sonra yenə də sosial şəbəkələrdə hər şey şünaslar peyda oldu və onların hər biri bir nəsə yazmağa başladılar. Kimin ağlına və əlinə gəlirsə onu da yazırdı. Amma hadisə baş verib və burada yalnız və yalnız günahkar düşməndir. Konkret olaraq günahkar düşməndir. Və bütün bu sualların, eləcə də həmin o hər şey şünasların da yazdıqları fantastik hipotezaların qarşısını almaq üçün bugün Real Interview'da həmin o partlayışdan sağ çıxmış bir şəxs mənimlə birlikdədir. Həmkarım. Asrının rejissoru Emin Məmmədov bugün Real Interview'dadır və Eminlə biz bu partlayışdan bağlı, bu bədbəxt hadisədən bağlı danışıb bütün sualların cavablarını verməyə çalışacaq. Emin, salam. Əleyküm, necəsən? Və sözün əsl mənasında yenidən bu həyata qayıtdığına görə həm sənə minnətdaram, həm şükür Allaha, həm də çox sağ ol ki, bizi ilə bir yerdəsən. Amin. Baxıram, ilk baxışdan artıq ilk məqamlarda danışdıq, bəlli məsələdir ki, zədələrim var, yaralarım var, amma hər halda mümkün qədər bu hadisə barəsində psixoloji tərəfində nəzərə alıram, başa düşürəm vəziyyətinə yerdədir. Amma digər tərəfdən tank əleyhinə minada partlayasan, sağ qalasan, mən bilmirəm buna nə ad verim. Amma hər halda sən bugün bizi ilə bir yerdəsən və başlayaq. Birincisi, neçə aydır səhv eləmirəm sən cəbhə xəttində yox, daha doğrusu işğaldan azad olmuş ərazilərdəydin. İşinizin adı neydi? Nə işlə məşğul idiniz orada? Xidmətiniz nə ilə bağlı idi? Gəlmiş ziyanla bağlı qiymətləndirmə işi idi bizdə. Biz iki qrup gedmişdik ora. Bir qrup yaşayış evləri çəkirdi, bir qrup inzibati binaları işğalandırırdı. Biz demək olar ki, bizdə Füzuli, Cabrayıl, Ağdam, Tərtər, Suqovşan, Zəngilan, Qubadlı rayonu, bizdə qalmışdı Kəlbəcər və Laçın rayonu. Belə bir, o boyda çətinliklərə baxmayaraq, o boyda Ağdamda Oxanyan səddini keçmişik, bütün valları, nə qədər dəfələrlə minalarına rastlaşmışıq. Yəni Kəlbəcər bizim üçün, biz fikirləşmirdik ki, bu dərəcədə çətin olar. Qubadlı şəhərini bitirəndən sonra bizi ezam elədilər Kəlbəcərə. Kəlbəcərdə 144 kənddir, şəhərlə bir yerdə. Biz ayın 4-nə qədər 15 kəndi çəkmişdik. Ayın 4-ü səhər tezdən hər axşam Müdafiə Nazirliyinə məlumat göndərdik ki, icra nümayəndəsi filan bələdçilər gələcək. Kəlbəcərin birinci postunda görüşdük həmən nümayəndələrlə. Çıxanda bizim öz pikapımız xarab olmuşdu, ki, təkəri partlamışdı. Biz xahiş elədik Müdafiə Nazirliyindən, həmən Kəlbəcərin en sayılı hərbi hissədən ki, bizə maşın ayırsınlar. Onlar bizə bu KAMAZ avtobus formasında bir maşın ayırdılar. Həmən günüm mən məhərəmə dedim ki, qəqabaqda oturaq. Kabinədə oturaq. Buradan etibar artıq mən bilirəm ki, hadisəyə başlayırıq danışmağa. Buradan etibarən başlayaq bütün o, həmin o hər şey şünasların suallarının cavablandırmağa. KAMAZ, yüksək keçid qabiliyyətinə malik avtomobil, onun arxa hissəsində, kuzov hissəsində deməli, oturacaqlar quraşdırılıb və onunla insanları lazım olan yerlərə daşıma mümkün. O maşın əslində nə olaraq ayrılmışdı? O maşın Gəncəyə hərbi qospitaldan aparmağa, bir də Şəmkir korpusuna hərbiçilərə gətirib daşımaq üçün istifadə olunurdu. O həmən istifadə olunan maşınlardan iki dənə idi hərbi hissədə. Birini bizə ayırdılar. Orada arxada o kabinada 26 nəfər üçün oturacaq var. Biz daimi elə olurdu ki, bizim Kəlbəcərə birinci günə gələndən bizim nəsə eləyib ki, bəxtimiz gətirmədi maşınımızla. Hər dəfə təkər partlayırdı, problem yaranırdı. Hərbi hissənin, ən sağlı hərbi hissənin polkovniklə danışdım. Dedim ki, bizə bir maşın ayırın, müvəqqətdir də bizim maşınlarımız təkərlərə dəyişənən qədər. Onlar da 3-4 gündür bu maşını bizə ayırdılar. Biz ümumiyyətcə həmişə qrup, bizim birinci qrup inzibati binaları çəkir. O birinci qrupa Siras Abuşov operator ASTV-nin, bir də Məhərəm İbrahim Azərtacın müxbiri idi. Bir fotoqrafımız da
həmən ərəfədə Formula 1 ilə bağlı bunun Bakı examen olundu. O biri qrupda ASTV-nin operatoru İlyasdır. Bir də Azərbaycan müxbiri fotoqrafı Rəşad idi. Onlar ikinci maşında gəlirdilər həmişə. Biz Məhərrəmlə biz sırasında həmişə orta maşında arxada kabinədə otururduq. Nəsə bu ayın 4-ü elə bir şey kimsə dedi ki, get qabaqda otur. Mən də Məhərrəmə dedim ki, gəl qabaqda oturaq. Məhərrəmlə qabaq kabinada yerləşdik. Hərbi hissədən çıxanda İlyas ikinci qrupa dedim ki, sizin maşınız hələ gəlməyib. Gəlin siz də yerləşin bu maşına. Onda İlyas operator dedi ki, yox biz o maşınımızı gözləyək də. Amma heç vaxt yəni bu günə qədər mən hətta bu həyat qrupunun rəhbəri idim. Heç bir mənə demirdi, yox gəlmirəm, eləmirəm. Nəsə bu gün dedilər ki, həmin gün dedilər ki, biz öz maşınımızı gözləyək də. Biz gəldik birinci posta çatdıq, Kərbəcərdə polis postuna, həmin icralarla görüşdük. Kabinada düşdük, salamlaşdıq, soruşduq ki, hansı kəndlərdir bu gün, neçə kənddir? Dedilər ki, 4 kənddir. Biri Susluq kəndidir. Susluq kəndinin nümayəndəsi Kamil adlı bir şəxs idi, icra nümayəndəsi. Elə qalxanda mən oturdum ortaya orada, kabinaya. Məhərrəm oturdu böyrümdə. Məhərrəkin üstü faktik. Bəli, Məhərrəm oturdu böyrümdə. Sağda. Sağ tərəfdə. İcra nümayəndə dedim ki, siz gedin, biz sizin dalınız gələk de. Siz yolu tanıyırsınız, biz tanımırıq o ərzini. O ərzində bir körpü, balıcı körpü var idi. Oran keçəndən sonra bunlar gəlmişdilər bir göy Niva'dan. Bir Niva idi, bir dənə də Kia Sportage idi maşın. Sportage sürəndə rəhmətə gedən Əliyev idi, icra nümayəndəsi. Nəsə o körpünü keçəndən sonra bizim yanımızdakı Kamil bəlim saxladı maşını. Dedi ki, bəs saat 12 yaşdır, 2 dəqiqə. Biz naharı harada eləyəcəyik. Mən dedim ki, hazır yoluna üzvəyiz, Kərbəcədə bir yer var. Oranı, gəşək bir setka var, mangalı, zadı, frən, 5-5. Naharı dedim ki, siz hamınız nəyə gedirsiniz ki, neçə nümayəndəsiniz? Dedim, o biri nümayəndə, o biri kəndi nümayəndələri, qoy qalsınlar burada. Biz davam edək. Kamil mənim də dedi ki, bəs Azərə, o icra nümayəndə rəhmətliyə dedi ki, sən onda maşını burada saxla, gəl otur kabinkada, arxada. Amma artıq Kamazda idi. Hə, Kamazda. İyi qayıtdı, deyir ki, Məhərrəmə ki, Məhərrəm, balam, sən tüyür, sən yolu tanımırsın. Əyləşdi yanma, Məhərrəm də keçdi arxa kabinkaya. Biz elə yolu davam elədik, başa düşürəm ki, 30 il həsrətlə öz kətlərini, doğma yurtlarını görməyən insanlardır. Nümayəndə çıxartdı telefonu, başladı yolu çəkməyə. Mən həmin o kadrlar məhz onun telefonunda idi. Bəli, bəli. O başladı işıqlı çəkməyə. Mən də soruşdum ki, bəs siz dediniz ki, hətta nə qədər yaşayış evi olub? Dedi ki, 151 ev olub, 2 mal tövrəsi, bir dənə də məktəb olub. Dedim, nə rahat da biz 3 dənə inzibatı bir dənə çəkəcəyik, düşəcəyik, 2-ci qrup gələcək, yaşayış evini çəkəcəyik. Elə qalxdığımız zaman bu kəndi görürdük. Birdən partlayış baş verdi. Bu hissədən artıq məhz həmin o hər şey şünasların bütün o yersiz məqamlarının hamısını, cavablarını verməliyik. Bəzi yerlərdə mən oxuyurdum ki, mən yavaş-yavaş bulan hamısına gəlirəm. Bəzi yerlərdə mən oxuyurdum ki, raket atılıb. Partlayışdan əvvəl, bəlli məsələdə, hər halda mərmi və yaxud raket uçanda onun özünə məxsus səsi olur. Vıyıltısı və yaxud fışıltısı. Elə bir səs var idi. Yox, heç bir səs yox idi. Konkret siz yalnız və yalnız partlayışın düzdür, həmin məqamda səsi də eşitmək? Həmin zaman bir dənə belə qaranlıq düşdü, gördüyünüz kadrda kimi. Mən başa düşdüm ki, biz partladıq. O birinci kabinada deformasiya düşürdü. Biz göydə uçanda mən bədəmə baxırdım ki, hansı sən partlayacaq. Səni zərbə dalğası artıq kabinadan qalırmışdı. Bunu çıxardıb atmışdı. Yox, maşının içində idim. Prosto biz kabinanın içində hamımız qalxdıq göyə. Hə, kabina. Kabinanın içində göyə qalxdıq, mən düşdüm sürücün üstünə, sürücü mənim üstümə düşdü. Bu yanımdakı icra nümayəndəsi isə o göyə başı qalxdı göyə, patologa dəydi. O, maşın düşdü aşağı. Maşın düşəndən sonra sürücünün oturacaq yeri başladı yanmağa. Dərxal biz maşından tullandıq aşağı. Deməli, minada partlamasına baxmayaraq, həmin o zərbə dalğasının sənə atmasına baxmayaraq, sən hələ də özündə idi. Bəli. Hətta biz maşın yerə düşəndə 3 saniyə vaxt keçdi, mən baxdım əllərimə, ayaqlarıma, sürücü qışqırdı ki, mən sizin oturacağım yanır. Dərxal icra nümayəndəsində ki, tüşün. Qapını qırdıq, tullandıq aşağı biz. Aşağı tullandıq,
sağ tərəf orta kamazın ortasında bir bədən gördüm. Fikirləşdim ki, bu yani bu insan önce dünyasını dəyişib. O da adı Şöhrət idi, o da icra nümayəndəsi idi. Tullandıq aşağı, gördüm yox, ayaqları yerində, bu özündə deyil, şok vəziyyətindədir. Bunu kamaz sürücüsü ilə başladıq dartmağa. Fikirləşirdik ki, birdən yenə partlayış nəsə baş verir. Ona görə maşının qabaq kabinə alışırdı. Bunu müvəqqəti uzaq bir yerə apardıq ki, zərər dəyməsin bu şəxsə. O yerə aparandan sonra mən yenə qaçdım maşının yanına. Və qışqırırdım ki, sirac açma, hərəm, haradasınız? Amma kabinə boş idi. Mən kabinədə bir dənə siracın jiletkasını gördüm, sidenkanın üstündə. Başqa mən heç bir adam orada tapmadım. Geri qayıdanda maşın yenə partladı. Ya akkumulyator ola bilər, ya yanacaq dolu bakı ola bilər. Tam onu bilmirəm, amma bildim ki, maşın yenə partladı. Partlayış səsini eşitdim. Eşitdim. Qulaqlar hələ normal işləyirdi. Bu işləmirdi o qulaq. Bu qulaq tutulmuşdu, içində bütün toz torpaq idi. Bir də qayıdanda belə bir balat balaca bir dənə vanla belə elədi. Yıxıldım, qalxdım. Gördüm, ucu sil sifətim görmür heç nə. Əlimlə belədim, gördüm, bütün sil sifətim qandı. Dərhal beynimə girdi ki, yığım, zəng elədim ikinci qrupa İlyasa, dedim ki, bəs biz minə düşmüşük, partlamışıq. Dərhal tip işçilərinə əlaqə saxla. Burada deyəsən, dedim ki, uşaqlar rəhmətə gedib. Amma hələ tam dəqiq məlumat, yox idi, bilmirdim, görmürdüm. Bizim dalımızda hərbi polis patrul maşını gəldi, Niva. Bu ikinci nümayəndəni biz əyləşdirdik arxa Nivanın sidenkasına. Sən artıq sürücünü də xilas eləmişdin, o yanırdı, dedin ki, maşının içində. O gəlirdi, onunla bir, yox, biz tullandıq tez, o dedin, biz hamımız tez çıxdıq. Xilas eləmə deyəndə, nə bilim, yəni ki, avtomatik işlədi də nəsə beynində ki, olmaz getməyə, insan qalıb. Amma onları görmədim, bu maşını icra nümayəndəsi oturandan sonra hərbi polis dedi ki, məlim, sizin sifətiniz pis gündədir, siz də əyləşin, zəhmət olmasa. Mən də bu sistem o udardan tutulmuşdur. Gördüm, nəfəsim gəlmir. Oturdum, mən də əyləşdim maşını. Düşəndə gördüm, İlyasla Rəşad qaçırlar yuxarı. Sonra da mən də yolda deyirdim ki, şuralar, bunlar kabinkada yoxdurlar, yəqin bəlkə sağdılar. Amma təəssüflər olsun ki, onlar üçü də şəhid olmuşdu. Siracı 1 kilometr dərədən aşağı atmışdı dalğa. Nümayəndənlə məhrəmi kabinkanın qabağına atmışdı. O kadrlarda görmüşdüm. Yəni o hadisəni mən görmədim ta, çox pis oldum. Mən həmin bir məqamda dəqiqləşdirmək istəyirəm. Həmin o təsvirlərdə kadrlara baxırıq və yola baxanda İstər saytlarda, istər yenə həmin o sosial şəbəkələrdə, əlxüsus da sosial şəbəkələrdə həmin o şey şunaslar yolda bəzi yerləri belə qırmızı dairələrə alırlar ki, mina buradadır, mina buradadır. Yolun özünün ümumi vəziyyəti necə idi? Elə, bütün yol elə idi. Bütün yol elə idi? Bəli. Bu bütün, biz ümumiyyətcə bu maşında, hətta hərbiçilərlə danışanda dedilər ki, əgər sən maşında oturmursansa, sənin yaşamaq faktın, əgər minalamışsın sonradır, həştadın 20-yədir, sən görmürsən axır. Amma biz addım-addım gedəndə, bəzi kətlərdə, Yusif Canlıya, Ağdamın kəndinə. Bəli, onda baxırdıq ki, bu təzə torpaqdır, bilirdik ki, buraya ayaq basmaq olmaz. Deməli, hətta bu belə hadisəyə rastlaşmışsınız? Rastlaşmışıq, sapyorlarla bir yerdə getmişik, yəni maşın keçməyən yerlər, valları atılmışıq, keçmişik. O yollarda hətta biz Yusif Canlı kəndinə gedəndə tank ələkinə mina tapdıq. Sapyor dedi ki, bəs bunu 30 metrdən dartaq, partladaq. Dedim ki, yox, qardaş, eləmə, hələ altında yoxdur. Altında yoxlanırsa, altında 3 dənə PM çıxdı. Piyada ələkinə minalar çıxdı. Dedi ki, ora bir bayraq sapyor bastırdı. Geolokasiya ilə mən hərbi bir dənə bu sapyorların polkovniki var. Ona yığdım, dedim, geolokasiyanın yerini attım. Ki, dedim ki, filan yerdə mina var, gəlib çıxardarsın. Belə hadisələr çox olub bizdə. Rastlaşmışıq. Hətta bir dəfə olub ki, vala qalxmışıq sapyorla. Həmçin, çalışmışam qrupda, cavabdayı daşıyım ki, nəsə olsa mənə birinci başıma gəlsin, uşaqlara heç nə olmasın. Sapyorla qalxmışıq, sapyor 15 metr məsafə sağlamışıq ki, bir dənə partlayış baş versə. Sapyor vala qalxandan sonra ayağı sürüşüb gedib aşağı. Mən fikirləşdim ki, partlayış bilinmirdi, erməyə postlar idi. Qalxdıq, sapyor durub,
Deyir, bütün həyatım gözüm qabağımda keçdi. Dedim, özün yaxşısan, dedi, hə. Dedim, işimi davam edə bilərsən, dedi, bəli. Dedim, işimi davam edə. Biz çəkilişimizi bitirməliyik. Bu hadisəyə yenə də qayıtmaq istəyirəm. Başa düşürəm çətində, amma hər halda mən çalışıram ki, dediyim kimi, o yazılan yersiz məlumatların qarşısını tamamilə alaq. Məhz səsin olmaması, kənar səsin olmaması bu avtomatik minanın partlayışıdır. Düzdür, bəlli məsələdir ki, bu hadisə ilə bağlı hüquq mühafizə orqanları mütəxəssislər işləyir və konkret onlar cavablar, vəziyyəti araşdırandan sonra konkret informasiyanı onlar verəcək bizə və ona görə də onun texniki məqamlarına qətiyyən qarışma niyyətim yoxdur. Amma aydın elədiyi ki, bəli, mina partlayışıdır. Aydın oldu ki, bəli, ikinci partlayış ola bilsin ki, ya akkumulyatorundur, ya bəlkə təkərindir, deyə bilmərəm də. Hər halda onu da müəyyənləşdirilməlidir. Və bir məqamı da dəqiqləşdirmək istəyirəm. Hal-hazırda sən hospitala gedəndə, bəli, sənin özündə hansısa bir yara, zədələr, nəsə aşkar edildi? Düzdür, başım partlayıb, başımda bir dənə balaca böyük şey çıxartdılar belə. Qəlpə çıxartdılar. Bu barmağım bura kimi açılmışdı, tikməyə qoymadım. Dedim ki, zəy varsa özüm. Yəni, cəza vermədim. Sol tərəfim o dalğadan deformasiya, biləsə, ağciyərim bir 10 santimdir, neçə santim, dedilər 100 neçə santimdir, hava dolub. O da dedilər ki, 20 gündən sonra o çəkilməlidir. Amma ağrılarım var. Yəni, uzanıb yata bilmirəm, ancaq otururam. Oturanda indi biraz hələ özümə gəlirəm. Amma gecə yata bilmirəm, yəni uzana bilmirəm. Uzananda avtomatik qalxa bilmirəm. Kimisə çağırmadım ki, mənə qaldırsın. Ağrılarım var belə. Psixoloji qulağım hər arada bir göz kəsir, o səs gəlir. Uğultu səsi gəlir. Bir də 2-3 gün görürsən ki, baş qaralır, gəlir özünə. Kontuziyanın əlamətləri. Amma belə niyə çıxdım Gəncənin qospitalına? Ona görə bu şəhidlərimizlə biz neçə aylardır bir yerdəyik. Mən sadəcə fikirləşdim ki, bunları dəfinə gedə bilməmişəmsə, ən azından gedib bunların ailələrinə baş çəkməliyəm. Və həkimlə danışdım, həkim dedi ki, səhiyyətin yoxladıq səni, yəni heç bir qırıntı yoxdur. Başında normal, o deyir ki, sadəcə bu dalğanın fuqasını deyir, o təsiridir, o deyir, zamanla keçəcək. Mən də dərhal dedim ki, icazə verin, onu mən gedim Bakıya, özüm özəl klinikadan hansısa bir yerində müalicəmi davam etdirəcəm. Onlar da sağ olsunlar ki, bıraxdılar. Anladım. Və bir sual, sonuncu sual olaraq, həmin o vəziyyətin hamısını tam danışdım və bəlli məsələ ki, kimsə indi real intervyuya baxır, kimsə baxmır, kimsə yenə də məhz həmin o istiqamətdə getmək niyyətindədir. Sənin sözün, ora getmək, qeyri-qanuni formada ora getmək istəyənlərə, sənin sözün. Mən heç kimi arzu eləmirəm ki, ora qeyri-qanunsuz getsin. Ona görə ki, biz bir dəfə Füzulidə yadınız gələr, o icra nümayəndələri partlamışdı. Həmən istiqamətdə biz getdik, saperlərlə, müdafiə nazirinin əməkdaşlarından. Ora yol bayıl bütün tank əleyhinə, pexot əleyhinə minalar idi. Bu insanlar bizim yanımızdan keçdilər həmən günü. Biz dedik ki, filan yolunu getməyin. Onlar da axşam tərəfi getdilər və partlayış nəticəsində, mənə görə heç bir qeyri-qanunsuz, filan istiqaməti hələ təmizlənməyib. Məsləhət görmürəm ora getməyə. Yəni, ora getmək istəyən adam yanında ya hansısa bir mütəxəssis olmalıdır, peşəkar. Bu da getməməlidir. Ya da getməməlidir. Ən optimalı odur. Bəli. Emin, minnətdarım sənə. Çox sağ ol, gəldiyi və yerə düzdür, əziyyət verdik sənə. Partlayışın və onun nəticələrinin nə olduğunu bilirəm. Amma hər halda biz mütləq sənə çağırıb bütün bu məlumatları almalıydıq. Ki, həmin o hər şey şunaslar, həm də ki, ümumiyyətlə, ora gizli yollarını getmək istəyənlər, başa düşsünlər vəziyyətin gərginliyini. Allah şəfa versin. Çox sağ olsun. Uğurlar, möhkəm ol. Çox sağ ol, gəldiyi və görə. Mina terroruna məruz qalan Emin Məmmədov real intervyudə idi və Eminin danışıqları, üstə gəl həmin o təsvirlər, bütün bunların hamısını gördünüz. Və mənə elə gəlir ki, həmin o ərazilərə getmək istəyən hər bir şəxs bir daha oturub dərindən düşünməlidir ki, mən ora getməsəm yaxşıdır. Həqiqətən getməsəz yaxşıdır, çünki bu tip itkilər hər birimizi gözləyir. Elə ona görə də yenə də gözləməliyik. Konkret olaraq həmin o ərazilər minadan təmizlənəndən sonra bəli, bizə deyəcək elə ki, buyurun, gəlin. Amma indi məsləhət görmürəm. Eminin
Sözün əsr mənasında bəxti gətirib, o sağ qalıb. Amma bəxti gətirməyənlər də var. Allah rəhmət eləsin şəhidlərimizə. Və elə ona görə də heç vaxt deyə bilmərik ki, kimin alına nə yazılıb. Salamat qalın, əsas odur.